Salam hörmətli dinləyicilər, bugün biz sizinlə az qiymətini istifadəyə verilməsini keçirik, yəni istifadəyə vermək. Alıb gətirmişik, işçiyə indi verməli istifadə eləsin. Az qiymətli sənədlər, az qiymətli, oradan da gedirik, az qiymətini istifadəyə ver. Buyurun, birinci seçirik işçinin adını, hansı işçiyə verir. Dəyəm ki, sex. Sexdə mən baxıram, görəm hansı İşçiyə verim. Verəm. Aydına. Yəni. Buradan seçirəm. Yəni hara verəm. Sexə verəm. Nə verirəm. Göstərirəm. Az qiymətli açılı. Tabi yəni əlcəyi tutalım. Bunu da vurmamışdan və seçim edək. Yəni az qiymətli açıldı. Vırırıq belə, baxırıq ki, ambarda nə qədər qalıb verməmişdən əvvəl. Biz indi birdən seçirik bir dənə əlcə və bir dənə kaska verəm. Birinci poza, birinci bizdə boş alındı. Bu ikinci seçmələ göstərdim ki, biz bilək ki, ambarda qalıb ya yox. Okey, bıraq. Burada da şərh yazırsınız. İndi yaza bilərsiniz nəyə görə verdik istifadə. Üstünə iki dəfə vuraq, düşdü jurnala, baxırıq hərəsindən bir dənə vermişik. Biz bunun provodkasına baxaq. Görək nədir? Baxırıq provodkada. Əlcəyi 100%-nə silib, 12.1-i 20-yə xaricimizə silib. Nəzəriyyədə mən sizə demişəm. Burada isə 25 manatdan yuxarı olduğuna görə kaska gəlib bunu silib 50%-nə. Fikir verin 50%-nə silib. Gəlin sizə göstərdim. Beləncə sizin yadınızda qalmayacaq. Az qiyməti soraqçalar az qiymətli. Ha, gedək bura. Bura. Fikir verin, burada pəncərədə yazıb ki, az qiymətli məbləği 25 manata qədər olarsa, 25 manat 100%-nə silir, 25 manatın yuxarı olarsa, avtomatik olaraq 50%-nə silir. Ona görə bu, 30 manat olduğuna görə 50%-nə silindi, 15 manatı. Biz burada gəlin yoxlayandı hesab 12 yazım. Bura quş qoyum ki, yəni hamısı ayrı-ayrı göstərsin. Əgər quş qoymasa, o bütün 12-ləri bir yerdə göstərəcək. Quş ona görə qoydum ki, 12.1-i, 12 və 12.2-ni. 12.1 bizdə olandı. Amma 12.2 isə bunu istifadəyə vermişik. Deməli, fikir verin, əlcəyi silib 100%-nə burada istifadədə əlcəyi yoxdur, amma isə kaska qalıb. Bir ədəd miqdarı kaskanı təmiz silməyib, 50%-ni silib qalıb. Gəlin, mən gözə tutalım ki, əgər mən burada quş qoymasaydım, indi baxaq ki, ambarda kaska nə qədər? 49 kaska 9 ədəddir. Gəlin quş qoymayım gözü. Burada bütün istifadəyə verdiyimiz ambarda olan hamısını bir yerdə göstərir. Beləncə olanda. Əgər təmiz ambara baxmaq istəyirsə, burada 12.1 də yaza bilərsiniz. Ancaq ambarda olanları göstərəcək. Hesab 13-də var. Baxa bilərik. Ki verin, kaska qalıb 50%-i yəni qalıb. Sexdə kimə vermişik? Aydın.
tutalım ki, indi vaxt gəldi, çatdı, gəlin gedə az qiymətini silək. Bir dənə bizdə az qiyməti yarı 50% silindi. Kaskadı vaxtı keçdi, müddət çatdı, biz onu indi 100% yəni təmiz silməliyik. Onun üçün gedirik sənəddə az qiymətlinin silinməsi. Vırırıq, əməkdaşı seçirəm, kimə vermişəm. Aydın. Aydın yazdıq, indi harada, yəni o işləyir, biz sex bölməsini yazırıq, təyinatını yəni. Sonra doldurma vuran. Doldurma nəyə görə lazımdır? Doldurma ona görə lazımdır ki, biz burada doldurma vuran kimi həmin adamın ayağında nə qədər az qiymətli, yəni 50% silinə varsa göstərilir. Tam silinməyibsə o göstərilir. Deməli, onun ayağında bir dənə kaska var. OK vururam. Pravisti dokument bəl. Pravisti. Biz buradan debit kreditinə baxırıq. Vurdum, fikir verin. 13-ə bunu da silib xərcimizə. İndi isə gəlin bunu baxaq. Deməli, yoxlayaq. Hesab sürə 13-ü yoxlayaq. Biz də 13-də yoxa çıxmalı. Fikir verin, bağlandı. Kreditlə debit bağlandı. Yoxdur yəni. 12. 12-yə baxaq. 12. Enter. Quş qoya. İkisini də birdən göstərsin. 12.2. Görürük, burada da bizim qalığımız qalmadı. Dövrün sonunda. Hamısı silindi, getdi. Güzel, iki dəfə vurub pravotkasına baxırıq. Diqqətinizə görə çox sağ olun, gələn dərslərə.